Hər vaxtınız xeyir olsun, hörmətli kanalımızda əzizlərimiz. Yeni bir həyət evi çəkib sizə təqdim edəcəm. Bugün iki otaqlı. Qarşınızda gördüyünüz evdir, paket krişası var, Xırdalan şəhərində yerləşir. Mərkəzi prospektlə 3 dəqiqəlik məsafədədir. Videomuza sonuna qədər baxın, kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. Asfalt bir küçəsi var, baxın görürsünüz. Cütdaşla tikilmiş evdir, çox münasib qiymətlə satışa çıxarılıbdır. Şığın sayğacı, qazın sayğacı, suyun sayğacı, kommunallarının hər biri qaydasındadır. Çox gözəl bir təklifdir. 34 min manata satışa çıxarılıbdır. Yerdən kürsülüdür. Cütdaşla inşa edilibdir. Pəncərlərinin qarşısında heç bir maniyə dayanmayıb. Tam səliqəli təmir edilibdir. Evin yanına keçməyə xod var. Baxın görürsünüz. Daş hasarın içərisində olan iki otaqlı həyət evidir. Dəmir barmaqlıqlar vurulubdur. Keçən evimizin içərisində doğru koridor sistemli iki otaqlı 34 min manata. Yataq otağıdır. Kürsülü cütdaşla tikilmiş. Döşəməsi laminatdır. Buradan keçən qonaq otağına doğru iri həcimli qonaq otağı var. Baxın görürsünüz. Burada da pəncərəsi öz həyətin açılır. 34 min manat qiymətidir. 077-402-69-89. Nömrə ilə əlaqə saxlayıb dolğun məlumat ala bilərsiniz. Satışda hər büdcəyə uyğun evlərimiz var. İstər bina evi, istər həyət evi. Sanitar qovşaqdır. Aksesuarlarla təchiz olunmuş vəziyyətdədir. Burada yerləşir mətbəx sahəsi. Kombi sistem çəkilibdir. Bugünə bu qədər. Sağ olun, salamat qalın.